qiyinçilik aytqanim nömə sahada boladı. Məsələn, birinci qiyinçilikde bu vizual effekt, vizual kadrlarını adamdan düşünüş qiyin bolğan. Məsələn, Xarəzmdə çini nədir fantastik nərsələr aralaşdırıb ya reklamalarda grafitik nərsələr işlənən vaxtı adamla düşünməsə də, iyi kadrlamasa da. İşi nərsəni adamlarını düşündürüş mənim üçün qiyin bolğan. Nəsa sayt açqanma, strongfit.tu saytı açıb durub Özbekistan boyunca mood öyrətgən mən. İndi sahanı adamlara düşündürüş qiyin bolğan. İndi xuda şükür az yenə 11 yıl ötdüdən bu nərsəni adamlar düşündürdü, kadrına yetib tutdular. Yenə bir qiyinçilik boladı. Bu sahanı nəsini, meyvəsini yeyiş səl geçirək oladı da. Nəsə professional bu boğandan keyin səl bir nə deyimiz, karyeranı dikləb oğandan keyin normal summalara işləb boladı. Kim birdən öyrəngəndən müəyyən qaytqanın 500 dollar deyin işlək getib olmaydı. Nə odisə adamlarının öyrətiş gerek, summağa astansdan tərbiyələş gerek. Karyera diklənsə, summanın dikləb boladı. İndi show biznesdə köpürak şənliyin, bunam show biznesə girədi desək, əvvəl avtoritetə xizmət edəsən ki, avtoritet sana xizmət edədi. Şimdi nərsə, qıyınçılıqladan şu adamları çüntürüş qıyın boğan. İndi yenəm tüyallana da olab oladan olsa, hazır ki yaşlı da köpürak muamma, qıyınçılıq, düzgü yerləri minniyot tuttu, oyləsi çünmüydü, nəsə çət pürpsən, indi bu sahanı çünməyəndən ki, irtəngi bağmı, yokmı, kanı pıl tapqanın mından deyən muammalar düzgü yerlədi. Bu muammalardan mənəm ötkən mən axtırdı.